Assalomu alaykum, bu YouTube kanalga mashhur hurmatli o'quvchilar, tabiiy loyihasi doirasida davom etmoqda. Bugun mana biz Qahar Komsomol bilan Qahar Komsomolda mehmonda bo'lamiz. Buning sababchisi Asimaxon qizimiz 6 yoshga to'ldilar. Dadasi Akbarning nomidan, og'alari Sunnatullohning nomidan, Adilbekning nomlaridan, Olimbayning nomlaridan tabrik olib keldik. Ammasi Muhabbatlarning nomidan tabrik olib keldik. Tabrikimiz umr yashash uzoq bo'lish, qizimiz o'qimishli, yaxshi qiz bo'lishiga atayansiz faxrlar qilib o'tsin. Tabriklaymiz. Kanalımıza uzaklaşma, koldan gelince like basıp abone olun. Allah'a da aşmak, görünüyor Fizor. Tebrikler kasa doyurası bir yeni ufit kanalına geldik. Tebrikimiz. Gözünün nuru onam bu. Mega oltun
Tebrikimiz kızımızın bir yaşı zaman olsun. Atayızın bu takırlı kız bu geçsin. Tebrikimiz. Dedemiz yakında oldu. Dedemiz. Durupman kardım girip gurur takayasına yürüpman evrim sürüp dedemin sayesinde ravan umur yollarım gülzaron gülsollarım kökke yeter kollarım dedemin sayesinde dedemin sayesinde dadamın sayesi de yürüpme devrim sürüp dadamın sayesi de yürüpme kadım girip gurur kafayesi de yürüpme devrim sürüp dadamın sayesi de revan umur yollarım yazar olur sollarım köke yeter kollarım dadamın sayesi de düşman yakar olmadım dostlar gezer olmadım Dadam sayesi de, dadam sayesi de, yürüpme devrim sürü. Dadam sayesi de, dadam sayesi de, dadam sayesi de, durupma kadın geri. Dadam sayesi de. Kesememiz olsun, dedelerimiz sağ olsun, kalktığımızda kesememiz olmasın, analarımız sağ olsun, olmasın, kesememiz sağ olmayla. Her evimiz duvar burada kutlusun, zelibizini koşulanda, şu ana programda durumu yatıp kekilerine müdesime çık gitmem. Bir bu fit kanalı kırıp koyar sakın akıl yeten. Hani, zelibizini kırarım mı?
Ayim mənim mağla qızlıq əsabı qayın. Qulayım sana əkəmini, apamının yaşını vergəyə qulayım. Qızma gəlçini verəməyiz. Qaybı, qaç əkəm olsun? Mənə şiirim, atıqlarım, qulğan güləri, şahidə qatıqlarım, Asimayın qulğan güləri. Yüzgə çıxsan qulayı, qorxunuşlu qız qoğay. Yıldan yılğa tuğulan günlərdə əmmələri, xalaları, mamaları qiymət nəsib etsin. Həm məsə olsa da məhnürsün. Bunu əsrmə qızının qoğay günü qə qoğay necə çıxara qoğayın. Qoğayın həm vaxt çıxayı. Həmməmiz sağ ol, salamət edilə, otışlar nəzib etkən qudayın. Cırpa kütöylərində də otış nəzib etkən qudayın. Şiirin, şərabat, qudayın boşa qarabaysınlar. Kirlilərinəm, qızlarınəm, həmməsi, vaxtlı bulunlar, vaxtlı bulunlar, heç qaçan ölçüməyinlər. Sağ ol, salamət edilə, qoşuş, nəzib etkən. Əsəlamu aleyküm, hürmətli dəvrəmizdir, qardaşlərim. Mənə bugün qəmin iləcimdə var, aqqın yaxşı günlə oturan qəmiz, min çıx qarımdan təbəkdir. Qaq umur qoysun, qaq sadatlı olsun, qırtını tənç qoyaq qayın, asmanımız müsafa qayın, başlarımız qalan qoyaq qayın. Hər muaq qayın, qalan yaxşı qiyyətə, jümlə qırtı iləcim, qoş qoyun. Mən də çoxum gəlmiş, qızım. Alim anıma qıqa qayır, mənə oxşar. Mənə bugün şiir qayına şərbətimə gəlir. Qan şıqın, mənə şu qan şıqının səbəbçisi Əsmə qızın vaxtlı, avmətli qız qoğayı, gündən qana qız qoğayı qudayımız gələcəkdə bir həmlə qoğandırədikən bir dana bölümdən qız qoq yetişkək. Şərbət həm maxuyunə, yaxşı günə, xoğanşlı günə kip oturuş və bir-birimiz günə barış nəsib etkək, xoğanşlı günlər qoq boğar. Şəhət bilən şərbətli ənəşi axtarının tuğlan qılərlərdən dəridi. Mən gəlin əsli mən qızım 100 yaşa qay uqan qız olub, həm mənə fahir olub bir qəyir. Qızım qısa Şərəfətdən qızın dəqiqəsi deyidə onun qızı qoğaydı. Alim mənim haqlı qoğaydı. Necə şəhər qızım baxlı olur, qatlı olur. Qoğun qızı. Senin qoyunda da şəkət hər qəmsdə otaş nəsil etdik. Mən bunun şəhər qoyunu qatlı. Əsəmə aytəbrik imə, həmişə baxılı olsun, 100 yaşlara kirib, hər dəyim oynayıb, kürə görsün.
Тайынша оқымышты қыз болсын, жолыңызды берсін. Жолыңыз берсін, best health. She is her life always happiness. Happy birthday. Okay, tabriklayman. Yuz yoshlarga kir Xudoyim. O'qimishli, yaxshi qiz bo'l, adobli, hamma qavat etadigan solihah qiz bo'l, yetish Xudoyim. Asimay, tug'ilgan kuning bilan tabriklayman. Baxtli qiz bo'lg'aysan. Umr yoshing uzoq bo'lsin. Eng yaxshi kunlaring so'nmay bo'lg'ay. Atenang baxtina sovjir bilsin. Kichara, Firbaka, tabriklayman. Bayimning yomon kuni shunday bo'lsin. Bayim vatanning inang ruhlari shod bo'lgay, qo'llab turgan bo'lgay, shularga yoshlarni bergay. Rasimay qizimsan, Xudoyim baxtli bo'lgay, o'qimishli, oliy ma'lumotli bo'lgay. Boshqada alohida nomidan tabriklayman, muhabbatli nomidan. Ekber Olimboydan nomidan tabriklayman. Xudoyim eng yomon kunlar shunday bo'lsin, og'ayin tuban borish kech uzilmasin, baxtli bo'lsin, baxt tilayman. Asimay, opam bilan dadam atimdan ham tabriklayman. Yuzdamiga. Xudoyim bular sog' bo'lay. Tabriklayman. Qashaklar bo'lsin. Yaxshi, rahmat, sog' bo'lasiz, hammangiz.